kanalımıza abunə olmaqla daha çox xəbərdən məlumat alın. Türkiyə məhkəməsi tərəfindən 1075 il həbs cəzası alan Adnan Oktarın həbsxananadan yeni görüntüsü yayılıb. Bakıvs xəbər verir ki, saçı və saqqalı uzanmış formada olan Adnan Oktarın fotosunu keçiciiklərindən biri olan Yasemin Aşi Kirş paylaşıb. Məhkum olduğu ədirne həbsxanasına daxil olduğu gündən saç və saqqallarını uzadan Oktarın eyni rəngli yaşıl naqışlı köynəyi və gödəkçəsi də diqqət çəkib. Onun arıqlaması da müzakirə edilib. Qeyd edək ki, Adnan Oktar'a qarşı 2018-ci ildə İstanbul Respublika Baş Prokurorluğu tərəfindən əməliyyat təşkil olunmuşdu. Əməliyyat zamanı Adnan Oktar da daxil olmaqla 175 nəfər həbs edilmişdi. Ona qarşı cinayət törətmək məqsədi ilə təşkilat qurulması, uşaqların cinsi istismarı, cinsi təcavüz, itkinlik yaşına çatmayanlarla cinsi əlaqə, uşaqların qaçırılması və saxlanılması, şantaj, siyasi və hərbi casusluq, dini, inanc və duyğuların istismarı kimi 30 ayrı maddə üzrə cinayət işi açılmışdı.